Cənub şəhərinin insanlara adlanan sərgidə əməkdaşımız Xeybər Heydərov da iştirak edir. Bir çox incəsənət xadimləri var ki, ölkəmizə təşkil olunan ilk Avropa oyunlarına öz töhfələrini verirlər ki, bunlardan biri də təşkil olunmuş rəsm qalereyası oldu. Cənub şəhərinin insanları adlı sərgidə ölkəmizdən uzaqda yaşayan, amma daim qəlbi vətəni ilə döyünən Əşrəf Heybətovun rəsimlərinin nümayişi baş tutdu. Mən 15 il Moskvada yaşadım, 95-də Almanya köçdüm, çox sərgilər olub məndə. Mənim yaradıcılıq Azərbaycanla bağlı. Çalışırım hər sərgidə Azərbaycanın bayrağı, Azərbaycanın müziki olsun. Sərgiyə bir qədər də rəng qatan Sevinç Tofiq qızının yeni kompozisiyası oldu. O da məhz Avropa oyunlarını həsr etdiyi musiqiyə çəkdirdiyi klipini təqdim etdi. Kompozisiyanı əslində mən çoxdan bəstələmişdim. Yəni, olimpiyadadan qabaq artıq hazırlamışdım. Sadəcə onun klipini çəkdirmək istəyirdim. Kliplə daha həm görüntüləri ilə daha gözəl olur. Ona görə biraz düşündüm ki, olimpiya gedəndən sonra o görüntüləri biz alaq, sonra da mən rejissora müraciət eləyəm. Beləliklə təşkil olmuş tədbirdə həm yeni klip, həm də paytaxt sakinlərinə həsr olmuş rəsim əsərləri təqdim edildi. Ümumilikdə rəssamın 30-dan çox əsəri nümayiş olundu. Bu saatdan çatdıracağım xəbərlərdən bu qədər.